Sentyabrın 10-da 2000-ci ildə Hollandiyada və Belçikada olacaq futbol üzrə Avropa çempionatının seçmə oyunları keçirdim. Bu mütəbəq yarışda mübarizə aparan Azərbaycan millələri Tofiq Bəhram Vuradına Respublika stadionunda Macaristan futbolçularını qəbul edir. Əgər xatırlayırsınızsa, 2 il əvvəl Bakıda həmyerlərimiz Dünya Çempionatının seçmə oyununda Macarlara 0-3 hesabı ilə məğlub olmuşdu. Azərbaycan televiziyası ilə canlı yayınlanan bu oyuna telekanallardan baxan minlərlə tamaşaçı və həmin gün stadiona gələn təxminən 20 minə yaxın azarkeş futbolçularımızdan bu məğlubiyyətin əvəzinin çıxması gözləyirdilər. Lakin baş məşqçi Vaqif Sadıqovun yetirmələri ənlərinə sadiq qalaraq yenə də azarkeşlərini sevindirə bilmədilər. Özü də bu dəfə daha böyük hesab olmuşdu. 0-4. Eşən, bugünkü oyun haqqında nə deyə bilərsən? Azacaqlı məqlubiyyət bir daha. Nə deyə bilərəm? Biz hazırlaşırıq ki, yaxşı oynayaq. Oyun uduzmamalı idik 3-0. Şot düzgün deyil. Biz 4-cü topu da vurublar. Nə deyim ki, biz hazırlaşacaq ki, gələn oyun Liechtensteinlə udaq. Uşaqlar hamısı hazırlaşacaqlar. Biz gəlmişik burada oynayaq, udaq, gəlmişik uzaqlardan. İndi uduzuruq, amma şot oyundan deyil, gələk oyun belə olmamalı idi. İlk hissədə sən yaxşı oynadın, dəyişikliyi nə ilə əlaqəndirə bilərsən? Bəlkə birinci oyunumdur, bu komanda birinci oyunumdur, Adbor Çempionat Evropa. Ona görə, bəlkə trener ona görə Vəli Qasımov bıraxdı, biraz qabaqda oynasın eləsin, ona görə. Bu dəyişikliyi özünü doğrultmadı axı? Nə deyim ki, mən əlimdən gələni hər şey edirdim. Nəsə, bizim komanda bugün uduzdu, öz də klub uçorla uduzdu, 4 numar. Hazırlaşacaq ki, gələn oynayıda. Macaristan yığmasının baş məşqçisi Bertalan Biçni bugünkü oyun haqqında nə deyə bilər? İlk hissədə sizin futbolçular yaxşı oynadılar, amma sonradan təcrübə özünü göstərdi və biz qalib gəldik. Birinci qoldan sonra Azərbaycan futbolçuları özlərinə gələ bilmədilər və biz də bundan istifadə edərək böyük hesabla qələbə qazandıq. Sizin fikrinizcə, bu qrupdan hansı komanda finala çıxacaq? Məncə, Portuqaliyalılar bizim qrupun favoritidir. Amma nəzərə alaq ki, hələ çox oyun və həm də Rumuniya komandası qarşıda var. Macarların 3 nömrəli futbolçusu Feher Çabo. Azərbaycan komandası bugün çox pis oynadı və bizim 4-0 hesabı ilə qələbə qazanmağımız tam qanuna uyğundur. Bundan sonra Slovakları da məğlub edərək finala doğru addımlayacağıq. Qapımıza vurulan birinci qolun müəllifi Almaniyanın Hertha klubunun oyuncusu Dardoi. Bugün 3 xal baxımından oyun bizim üçün vacib idi. Bilirdik ki, Azərbaycan komandası öz yerində yaxşı oynuyor və bugünkü oyun da göstərdi ki, hesabı açmaq bizə çətinliklə başa gəldi. Sizin komanda 2-ci sən ortalarına qədər yaxşı oynadı və bir oyuncunuzun meydana çıxarılması oyunu bizim xeyrimizə həll etdi. Hörmətli tamaşaçılar, gördüyünüz kimi daha bir azacaqlı məğlubiyyət. Amma millərimizdən fərqli olaraq, Olimpiya komandamız oktyabrın 9-da Sumqayıt şəhər stadionunda keçirilən görüşdə Macarları 2-1 hesabı ilə məğlub edərək azarkeşlərini sevindirib. İnanırıq ki, olimpiyaçılarımız bundan sonra da qələbələri ilə bizə xoş anlar bəxş edəcək. Türkiyə komandasının Avropa çempionatının seçmə oyununda Alman futbolçuları üzərində qazandığı qələbəni bir çox mütəxəssislər sensasiya kimi qiymətləndiriblər. Amma unutmayaq ki, son vaxtlar Türk futbolu sürətlə inkişaf edir və bu haqda artıq biz Sport Digest-də məlumat vermişdik.
Azərbaycan futbolçularına örnək olsun deyə Türkiyə-Almanya oyunundan fragmentləri türk həmkarımızın şərhi ilə sizə təqdim edirik. Tayfur arka direğe doğru bir orta. Oliver Kahn çıktı. Zamanlaması çok iyi. Abdullah. Ceza sahasının ortasına doğru. Oliver Kahn. Sikkanın kaleye olmuş. Oktay çevirdi. Arka kapağı. Üstünden Oliver Kahn, Oktay, çok güzel bir şandel, Hakan ve o kadar güzel bir yere atmış ki topu direğe vurmuş ve çizginin kenarında Oliver Kahn'ı yapacak hiçbir şey yok. İkisini birlikte kaleye sokmuş. Dakika 70, milli takımımız Almanya karşısında 1-0 önde sevgili seyirciler. Ey Azerbaycan milli seçme komandasında oynayan futbolcular! Heç olmasa, türk qardaşlarımızın oyununa baxın və futbol oynamağı öyrənin. Axı nə vaxtadək azarkeşlər Respublika stadionundan sizi söyə-söyə çıxacaqlar. Spor Digest bir daha türk futbolçularını bu böyük qələbə münasibəti ilə təbrik edir. Değerli resimlerimi saygı ve sevgiyle selamlarım.